Bakının Yasamal rayon polis idarəsinin cinayət axtarış şöbəsinin və 28-ci polis bölməsinin əməkdaşlarının keçirdikləri axtarış tədbirləri nəticəsində rayon ərazisindəki Azərqaz İstehsalat Birliyinə aid olan istifadəyə yararlı və əhalinin qazla təmin olunması üçün ümumilikdə 82 metr uzunluğunda qaz borularını uğurlamaqda şübhəli bilinən Rasim Quliyev saxlanılıb. Yasamal rayon polis idarəsinin əməkdaşları tərəfindən istizlərlə keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, həmin qaz borularını Bakı şəhəri Yasamal rayonu Ümid Əkbərov küçəsi 3 ünvanında yaşayan 1977-ci il təvəllüdlü Quliyev Rasim Məhəmməd oğlu ələ keçirərək uğurlamışdır. Həmçinin müəyyən edilmişdir ki, qeyd olunan cinayət əməli nəticəsində Azərqaz İstehsalat Birliyinə, yəni dövlətə 2800 manatdan yuxarı məbləğdə maddi zərər dəymişdir. Törədilmiş uğurluq cinayəti nəticəsində cinayət əməlini törətmiş şəxsin ifşa edilməsi ilə yanaşı, Yasamal rayonu Ümid Əkbərov küçəsi və ona yaxın olan ərazilərdə yaşayan sakinlərimizin, abonentlərin, qaz abonentlərinin kəsintisiz qazla təmin olunması və həmin sakinlərin qaz verilişi dayanmış, bunun nəticəsində sakinlərimiz qazla təmin olunmamışdır və bununla dövlətə mühüm zərər dəymişdir. Həmin oğurluq cinayətinin açılması nəticəsində sakinlərimizin qazla təmin olunması bərpa edilmiş və dövlətə dəymiş maddi zərərin aradan qaldırılması üçün müvafiq tədbirlər həyata keçirilir. Daha bir oğurluq hadisəsi isə elə Yasamal rayonunda baş verib. Belə ki, rayonun polis idarəsinin cinayət axtarış şöbəsinin və 27-ci polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki 300-dən çox abunəçinin istifadə etdiyi 55 metr uzunluğunda telefon rabitə naqili və həmin naqilə məxsus olan quyu qapağını uğurlamaqda şübhəli bilinən İlham Kazımov saxlanılıb. Aprel 3-ü axşam 10 radələri idi. Yasamal rayonunun telefon şnurunu kesip apağı evde temizleyenler sonra Şamaxın deyilən yerde 200 manata satmışam. Camaat bağışlası mı? Telefonsuz qoymuşam. Dərhal əməkdaşlarımız tərəfindən kesilmiş əməliyyat axtarış tədbirləri nəticəsində həmin cinayətin 3 aprel 2020-ci il tarixdə törədilməsi və cinayəti törətmiş şəxsin 09 sentyabr 1977-ci ildə anadan olmuş Kazımov İlham Həmzəlioğlu tərəfindən törədilməsi müəyyən edilmiş və həmin şəxs Yasamal rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılmışdır. Göstərilən cinayət əməlinin açılması nəticəsində mövcud 300 nəfərdən çox sakinimizin, Yasamal rayon sakininin telefon rabitəsindən və internet təminatından istifadə edilməsinin məhdudlaşdırılmasının qarşısı alınmışdır. Qeyd edək ki, hər iki faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.